2007-ci ildən parmaqlarım qırılıb, elə də işləmişəm, sıradan kənar kimi. 2020-ci ildə ürək nəfəsi oldu. Papalinqostanda hərbdə işləyərkən. Və mənə təxiz etdilər ki, yararsızsan oldu ya. Pensiya vermədilər, dedilər ki, mümkün. Pensiyanı al. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Ziyan Məmmədov bildirir ki, 15 il Müdafiə Nazirliyinin hərbi hissələrində xidmət edib, 2020-ci ildə isə ürəyindən Papalin Hospitalında əməliyyat olunub və bir il sonra ordu sıralarından təxris olunub. Şikayətçi deyir ki, o xəstəxanada müayinə olunsa da, həkim ona pensiya düşmədiyini deyərək sənədlərini aidiyyatı qurumlara göndərməyib. Ailə vəziyyəti çətin durumda olan vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə, birinci vitse prezident Mehriban Əliyevaya və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdən ona köməklik göstərmələrini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Oğlu, Mingəçevir şəhərində bu yataqlarda yaşayıram. 15 il Müdafiə Naziri Əliyevə xidmət etmişəm. 2007-ci ildən parmaqlarım qırılıb, elə də işləmişəm, sıradan kənar kimi. 2020-ci ildə ürək nəfəsi oldu. Papalinqostanda hərbdə işləyərkən. 2021-ci ildə mənə təxiz etdilər ki, yararsızsan orduya. Biz pensiya vermədilər, dedilər ki, mülkdən pensiyanı al. Avqust ayından təxiz etdilər 21-ci ildən. Ondan sonra getdim görən boy, poliklinikasının qeydiyyatında durdum, 6 ay orada getdim, gəldim, malcəmi oldum. Ondan sonra göndərdilər mənə 6 aydan sonra. Bakı şəhər kardiyoloji institutuna göndərdilər. Oradan müayinədən keçdim. 48% mənə ürək döyüntüsü yazdılar. Qayıtdım, gəldim, poliklinikanın baş həkimi dedi ki, bu 48% mənə sənə pensiya düşünür. Ona görə sənədlərimi göndərmədilər pensiya fonduna. Bu vəziyyətlə nə işləyə bilirəm, nə 4 uşaq baxa bilirəm, uşaq pul da almırıq, minimal sosial da almırıq, nə yoldaşım işləyə bilir, epilepsiyası var onda. Nə mən nə işləyə bilirəm, bir-iki yerdə işlədim, gördüm, vəziyyətim pisləşdi. Sadəcə mənə kart veriblər, döyüşçü kartı, 80 var, ondan dolanırıq. Başqa heç bir gəlirimiz yox uşaqlarım, uşaqları internetə qoymuşam, dolaşıq dərdinə. Başqa heç bir köməyimiz yoxdur. Geçir, tekstilinə yaşayırıq. Xəstəxanə gedib gəlirəm, heç bir dəyişiklik yoxdur. Elə deyilək gözlə. Ancaq gözlədirlər. Yay gözlə, iyul gözlə, dəyişiklik olacaq, nə olacaq. Ancaq belə məni yola verirlər. Gedirəm Ali Baş Komandanımdan, Vitse Prezidentdən, Sahil Babayevdən. Köməkli olansın mənə, bu işdə mənə təqaüd verilsin.